Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Yerdən 8 daş kürsülü və qoşadaşdır. Qazı, suyu, şığı daimidir. Sənədi, kubzadı, evin və torpağın. Yerləşdiyi yer Sabunçu rayon Savalan qəsəbəsidir, giriş hissəsidir, məktəbə və bağçıya da yaxın məsafədə yerləşir. Sənəd qeyd etdiyim kimi kubçalı, evin və torpağın ipoteka üçün də yararlıdır, ətrafı da tam yaşayışdır. İki tərəfdən zirzəmisinə giriş var, sol tərəfdən evin arxasına keçid var. Daxil olaq evə. Qiymət 68 min manat, real alıcıya endirim mümkündür. Bura evin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü çondu. Girişdə sağ tərəfdə qonaq otağı yerləşir. 4'ün 6.50'ye inşa olunubdur. Və buradan da balkona çıxış var. Bura hamam var. Sanitar qovşaq. İkisi birlikdə. Dəhlizin sonunda sağda. Bir otaq. Solda ikinci otaq. Və girişdə dəhlizdən solda isə mətbəx yerləşir. Evin qiyməti 68 min manat. Mən elan təkrarən yeniləyim. Sabunçu rayon Savalan qəsəbəsinin giriş hissəsində məktəbə və bağçıya yaxın məsafədə 2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Yerdən kürsülü və qoşadaşdır. Sənədi kubçadı, evin və torpağın qiyməti 68 min manat. Real alıcıya indirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.